Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Vəfa Şərifova sosial mediada paylaşımı ilə diqqət çəkib. Referans az bir qaza istinadən bildirir ki, o Instagram hesabında qızı ilə olan yeni görüntülərini izləyiciləri ilə bölüşüb. Vəfa makyajsız təbi görünüşü ilə diqqət çəkib. Onun paylaşımı izləyicilər tərəfindən bəyənilib.